Mach mal kurz vorher. Je gericht so jay tağlarımızda, muhabbet derdinden bimar kaldarımız. O jay bulsak ne toyn sağlarımızda. Bakın bakın. Ay bu. Ay bu. Ne işler yapsana? Gelin ha. Gelin. Ay usta gelin. Bir dakika bu.
Ay, bərəkət tapın. Anam bab bir qadayla. Səskinizdən bərəkət tapın. Abi beləndə sən içəmirsən. Tamam, içəcəksən. Çıxartdı. Ay, salıb. Elə gəldilər.